Hörmətli izləyicilərimiz, İsmail rayonu Cülyan kəndində gördüyünüz bu həyət, yəni torpaq sahəsi satışa çıxarılıb. Torpaq sahəsi ümumilikdə 12 sotdan ibarətdir. 11 sotunun tam kupçası sənədi var, 1 sotu zəbtdir. 11 sotu sənədlidir, tam kupçalıdır. Həyət, yəni sahə gördüyünüz kimi 4 tərəfi kubik hasardan ibarətdir. Buyurun, baxın. 2 metr 40 sant hündürlüyündə kəmərdən istifadə olunaraq dikilmiş hasar. Buyurun. Hər cür meyvə ağacları mövcuddur. Hündür iri meyvə ağacları var. Gördüyünüz kimi. İçində tikintiyə istifadə olunmaq üçün şeybel çıngıl var. Daş var, kubik var. Köhnə də olsa. Darvazası qoyulub. İndi sizə onu təqdim edəcəm. Darvazası. Kəndə gedən yolun düz qırağında yerləşir. Baxın. Magistral yolun düz qırağında yerləşir. Çox gözəl bir mənzərə açılır qarşısında. Qazı, işığı, suyu lap yaxınında yerləşir. Buyurun, baxın. Ümumi görünüş 20 metrənin 60 metrəyə 4 tərəfi bağlı. Buyurun.